Kətdə bu işdən başqa nə işlərdə məşğulsunuz? Bu işdə damdarlıq edirik, qoyun sağırıq, qatıq çalırıq, tuluq çaxlayırıq. Ondan hər işdəsən bilirik, gecim toxuyuruq, ondan corab toxuyuruq, örkən toxuyuruq, nə desən ondan bilirik. Palaz toxuyuruq. Hə, əllərin ağrımasın, Allah köməkün olsun, əyaqların ağrımasın, gəlib bura çıxıbsan. Sağ olun. Bəylan, televizyonda səni görən xanımların əmələ tosiyon, əmə nədir ki, nə üçün? Sına deyirəm, gəlsin yun çalsın, qoyun saxsın, iş görsün, zirəng olsun. Şəhərdəkilərə nə deyirsən? Şəhərdəkilərə deyirəm, yat ki, 12-də dur. Boşu var, deyirəm.